Bravo diyelim. Güzel nağmen okuyacağım Orhan için. Yazı yazan koşa yazmış. Bir silinmez taşa yazmış. Yazı yazan hoşa yazmış, bir silinmez taşa yazmış. Yazı yazan hoşa yazmış, bir silinmez taşa yazmış. Seni menle koşa yazmış, men seni düz aktarmışam. Seni menle koşa yazmış, men seni çok aktarmışam. Bir sanatlı hayat olsan, seni ben çok aktarmışam. Bravo! Koyumuz mübarek. Konaklarımız var olsun, hemşe toylarda olasınız. Alacağız sanatınızı sizlere. Hemşek güzel günlerde olun dostlar. Orhan Bey'imiz hoşbakt olsun. Bu hesreti ötüp geçer, dizil kara bizan diçer. Bu hesreti ötüp geçer, dizil kara bizan diçer. Ay bəxtime düşen çiçek, seni ben çok aktarmışam. Ay bəxtime düşen çiçek, seni ben düz aktarmışam. Ne tahamlar düzülüp
sifrelere nuş eyleyin. Bu güzel toyumuza layık ola töyhane gelen. Elbellim anladım. Elbellim gelin. Başına dönüm gel buraya. Yer naz edir, bülbüle gül bir bile mənası nedir? Naz edir bülbüle gül, bir bile mənası nedir? Bülbülün bəs külü sevmək de təmənası nedir? Aşık her cövre dözür, belki de bir işin adı var. Bu işi fikir elə gör, əsl müəmması nedir? Öldürür, gündə dirildir məni öz cananım. Keçmişin indi mənə möcüz-i insası nədir? Mən olan yerdə mənim tək ola bilməz Məcnun, ay elmədin. Mən olan yerdə mənim tək ola bilməz Məcnun, sən olan yerdə onun sevdiyi Leylası nədir? Sağ ol, ay sənə, qoyma incitsin itə köynək o nazik bədəni. Hansı güldə bu təravət onun əzası nədir? Sən də vahid, vətənin güllərinin aşıqısən. Sən ki varsan çəmənin bülbülü şeydazı nədir? Var ol Əli Bəlli, eşq olsun sizlərə. Bizim burada Orxan bəyin toyunda bir xanım müğənnimiz də var. Səda qrupunun üzvüdür. Həmkarımız Gülnar xanım da oxuyacaq biraz sonra inşallah. Çalına aşıqlar üçün ruha qida nəvmələri. Ay maşallah, maşallah, maşallah. Çalma aşıklar için. Al bundan biraz kardeş. Ruha gida nevmeleri. Bize vahid sayanı, bize vahid sayanı şehir eylemek hane gerek. Ay ama için ruha qida nəğmələri. Bizə vahid sayağı ay dostlar şeir eylə meyxanə gərək. Ey bu şərafətli təravətli gözəl axşamda, bu şərafətli təravətli gözəl axşamda ana öz evladının, ana öz evladının başına fırlan gərək. Bugün bu məclisdə iki gün açmış. Biri bəydir, biri onun yardır. Zəhmət çəkib neçə bahar, neçə qış. Orxan bəyimiz atanın, ananın yadigardır. Mən Orxan deyəndə, bəyin adı gələndə, gərək onun bugünün səbəbkarı dünyanın xoşbəxt cütlüyüydü. Bir dənə Orxanı alqışlamaq lazımdır. Adı gələndə ürəkdən gələk alqışlayaq. Çox sağ olun. Var olasınız. Ürəklər şad olsun, sevinsin hamı. Bacının qardaşının coşsun ilhamı. Burada əyləşən atalar, analar, sizin subaylar da görsün belə bayramı. Kimin olur, kimin kızı,